Gözaydın ve hamınızı bugünleri bu seher yemeğinde salamlayıram. Aksiya İdare Heyeti adından, Aksiya da üzv olan hanımlar adından. Bugünleri bir neçə qonaqlarımız var. Hər birisini salamlayıram. Bizi sayıb, sevib, gəlin bizləri dinləmək üçün, fürsətə axtardıqları üçün var olun deyirəm. Təşəkkür edirəm Aksiya, Səkinə xanıma. Gözəl bir gündür. Gözəl bizim zəhmətli keçən qızlarımıza da təşəkkür edirəm. Öz əlimlə dizayn edirəm. Paltarların hamısını dizaynla məşğulam. Ödənişsiz kursumuz var. O, mina təhlükəsizliyinə qarşıdır. Sonunda, belə elə gəldi, çox güclü bir təqdimat oldu. Sağ olun.